Uzaq Şərqin ən böyük ölkələrindən biri olan Yaponiya, leysan yağışlarının yaratdığı sel və torpaq sürüşməsi səbəbindən böyük çətinliklər yaşayır. Ölkənin Atami şəhərində ən azı 20 nəfərin itkin düşdüyü bildirilir. Ölkənin müxtəlif bölgələrində, xüsusən Kanagawa, Shizuoka və Chiba əyalətlərində yağan güclü yağış bir çox bölgədə sel və torpaq sürüşməsi ilə nəticələnib.